Süd vəzi təkcə xanımlarda deyil. Bəli. Döş vəziləri olaraq kişilərdə də bu patologiyalar çox aşkarlanır. Son zamanlarda hədsiz artıbdır və bu yöndə bizim ilkin kişilərə də, xanımlara da məsləhət bildiyimiz nədir? Ümumiyyətlə kişiyəm, mənim süd vəzimdə heç nə olmayacaq. Döş vəzim problemi nə ola bilər? Bəli, biz razıyıq, çünki orada süd vəzi məmə toxuması yoxdur. Amma bu o demək deyil ki, siz xərçəng ola bilmərsiniz və yaxud da süd vəzinin xoş xassəli patologiyalarına rastlaşa bilmərsiniz. Bu elə bir şey yoxdur. Və bunları biz daha çox bağlayırıq endokrin sistemin patologiyaları şəklində. Bu xəstələrin mütləq şəkildə aparılmalıdır. İldə 2 dəfə ultrasəs müayinələri, baxmayaraq ki, yaş həddi çox aşağıdır. Amma hər yeniyetmə yaşına çatan qızlarımızın kişilərdə, bəylərdə, oğlanlarda bu daha çox şikayət əsasında biz bunu yoxlayırıq. Şikayət olmadan bizim onu yoxlamağımız belə məna daşımaz. Amma xanımlarda, qızlarımızda mütləq şəkildə heç olmasa bir dəfə 35 yaşa qədər olan dövrdə bir dəfə ultrasəs müayinəni keçməliyik. Yaxşı, biz deyirik ki, məsləhət verirsiniz də, yəni ki, yoxlanılsa yaxşı olar. Amma hansı, yəni nə səbəb ola bilər ki, bilirsiniz də biz deyirik ki, ildə heç olmasa 6 aydan bir müayinələrdən keçmək lazımdır. Amma gələk etiraf edirik ki, özümüz də getmirik. İldə bir dəfə biz həkimdən çəkinirik, həkimə getməyi sevmirik. Həftənin 6 günü bizdə iş sahatıdır. 6 gün içində bizim bir dənə təmiz süd vəzi gördüyümüz çox çətin olur. Yəni ümumiyyətlə tamamilə təmiz süd vəzi, heç bir patologiya aşkarlanmayan süd vəzi artıq demək olar ki, yoxdur.